Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayonu Cabrat qəsəbəsində mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 6 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Sənət torpağın çıxarışıdır. Kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemin mərkəzidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Evdə hal-hazırda müəyyən qədər təmir işləri qalıb. Tam hazır vəziyyətdə də satmaq mümkündür bu vəziyyətdə də. Məktəbə və bağçaya yaxın məsafədə yerləşir. Ətraf tam yaşayışdır. Sol tərəfdən evin arxasına keçid mümkündür. Həyətə girişdə sol tərəfdə ağac və gül əkmək üçün yer saxlanılıb. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə mətbəx. Son tərəfdə zal, 4-ün 6-20-yə. Dəhlizin sonunda, solda bir yataq otağı. Və sanuzeli. Qalxıq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Sonda sanuzel. Sağda bir yataq otağı. Bu bir otaq. Zal, ikinci mərtəbəyə. Bu da digər bir otaq. Və burada balkon. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Cabrat qəsəbəsindən mərkəzi yola yaxın məsafədə 3 sot torpaq sahəsində 2 mərtəbə 6 otaq həyət evi satılır. Mərtəbə arası monolit betondur. Sənət torpağın çıxarışıdır. Ev ümumilikdə 6 otaqdan ibarətdir. Birinci mərtəbədə dəhliz, zal, mətbəx, bir yataq otağı, sanuzel. İkinci mərtəbədə dəhliz, sanuzel, 3 yataq otağı, 1 zal və balkon yerləşir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qeyd etdiyim ki, evi bu vəziyyətdə və ya tam təmirlidə satmaq mümkündür. Amma qiymət fərqi olacaq. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.